Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizinlə şokoladlı kekin pişirilməsi qaydasını çəkib bölüşmək istəyirəm. Əvvəlcə 2 yumurta götürürük. 1 stəkan şəkər tozu əlavə edib yaxşıca qarışdırırıq. Daha sonra 1 stəkan ilıq şəkildə süd əlavə edirik. Sonra 1 stəkan un ələnmiş şəkildə, 4 xörək qaşığı kakao, 1 qabartma tozu, 1 vanilin və 3 çimdik duz əlavə edib yaxşıca qarışdırırıq. Yaxşıca qarışdırırıq ki, düyünlər qalmasın. Baxın, bu şəkildə qarışdırdıqdan sonra yarım stəkan bitki yağı əlavə edirik. Formaya yağ əlavə edirik. Hər tərəfli yağı çəkirik. Hazırladığımız qarışığı formaya əlavə edirik. Əvvəlcədən qızdırdığımız sobada 180 dərəcəli temperaturda yarım saata pişməyə qoyuruq. Bir qaba 1 stəkan süd əlavə edirik və üzərinə 100 qram şokolad əriməyə qoyuruq. Keksi çıxartdıqdan sonra üzərinə əlavə edəcəyik. Artıq şokoladımız əridi. Baxın, bu şəkildə. Kekimiz də bişdi. Hazırladığımız südlü şokoladı isti-isti kekin üzərinə əlavə edirik. Şokoladı çəkdikdən sonra soyumağa bıraxırıq. Haradasa 1-2 saat tamam soyusun. Formadan sonra çıxardacaq. Əziz izləyicilərimiz, artıq sulu şokoladlı kekimiz hazırdır. Siz də pişirib afiyətlə yiyin. Nuş olsun, kanalıma abunə olmağı unutmayın.